müxtəlif rakuslardan baxan. Elə bir nöqtə yoxdur. Hər kəs öz yaşam tərzinə görə baxılır. Bacağını nümayiş etdirməkdən çəkinməyən. Şəxsi şeyləri kənara qoyaq. Və əsl müasir Azərbaycan gəncləri. O vaxtı mən özümü tapmamışdım. İndi tapmışam. Nə qədər dedim, elədim ki, etmə, eləmə. Çalışıram. Düz edirsiniz. Dedi yox, mənim elə işlərim var ki, heç tamamlanmayır. Ekran qarşısından ayrılmayın, çünki klip vaxtıdır.